Möhtərəm prezidentimiz, bizim məhkəmələrimiz bu gündədir. Bizə bu qəsəbədə göz verib işıq vermirlər, bizi təhdid edirlər. Dövlət adamlarından məni qorxuzurlar, məni təhdid edirlər. Bəylər müəllimin adını çəkir, qardaşı oğlu Xudiyev Şamo, Oqtay Əsədovun mühafizəsi işlədiyinə görə məni ondan təhdid edir. Kanalımıza Abşeron rayon Mehdabad qəsəbə sakini Mətanət Xudiyevə müraciət edərək bildirir ki, onun yoldaşının qardaşları Xudiyev Asif, Şakir və Sadiq adlı şəxslər onun yoldaşının narkoloji dispanserdə vəziyyətindən istifadə edərək, ona imza çəkdirərək onsuz torpağının etibarnaməsini alıblar. Şikayətçi bundan xəbər tutduqda isə buna etiraz edib və o torpaqların və onun iki qızının haqqı olduğunu deyərək tələb edib. Mətanət xanım bildirir ki, qaynı onu Bəylər müəllimin adından və Oqtay Əsədovun mühafizəçisi Şamo Xudiyevin adından istifadə edərək təhdid etdiyini deyir və ölkə başçısı İlham Əliyev və vadiyyatı qurumlara müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Prezidentimiz İlham Əliyev cənabları, onun xanımı Mehriban xanım Əliyevaya mənim müraciətim sizədir. Sizdən çox-çox xahiş edirəm, mənim müraciətimi dinləyib mənə köməkliyinizi göstərəsiniz. Mən çox çıxılmaz vəziyyətdə qalmışam. Mən Azərbaycan vətəndaşı Xudiyeva Mətanət Qüdrət qızı Abşeron rayon Mehdabad qəsəbəsində yaşayıram. Mənim şikayətim qayınlarım Xudiyev Asif, Şakir və Sadiqdəndir. Mən 93-cü ildə Xudiyev Faiq Əkbəroğlu ilə ailə həyatı qurmuşuq. Bizim iki qız evladımız dünyaya gəlib bu nikahdan. Yoldaşım Abşeron rayon Mehdabad qəsəbəsində 10 sot torpaq sahəsi almışdı ticarət məqsədi ilə. Və bir neçə ildən sonra mən bildim, başa düşdüm ki, yoldaşım narkotik aldatçısıdır. Buna baxmayaraq mən ailəmi dağıtmadım. 2009-cu ildə yoldaşım xəstəxanada yatırmaq qərarına gəldik. Çünki getdikcə vəziyyəti çox-çox pisləşirdi. Narkotika aldatçılığı daha da artırdı. Və onu xəstəxanada yatırmaq məqsədi ilə Mızıq qəsəbəsindəki dispanserə yatızdırdıq. Bundan istifadə edən fürsətçi qardaşlar, yenə də dediyim kimi Asif, Sadiq başda olmaqla bundan istifadə edib yoldaşımdan ağlının başında olmamağından, xəstəliyindən istifadə edib etibarnamə alıblar və imza çəkdiriblər yoldaşıma. 2014-cü ildə də o torpaqların hamısını öz adına keçirtmişdir. Mən də bundan xəbərim 2016-cı ildə oldu. Narkotikdən əziyyət çəkdiyinə görə 2016-cı ildə yoldaşım rəhmətə getdi. Rəhmətə gedəndən bir il sonra mən bilmişəm ki, bu 2014-cü ildə yoldaşımız sağ olu ola bu gedib torpaqları öz adına keçirdib. Mən ondan torpaqlarımızı tələb eləyəndə ki, Asif Faiqin iki qızı var, iki qız evladı var, onların adına keçirtməyini tələb eləyəndə o məni söydü, təhqiramiz sözlərlə evindən qovdu ki, mənim sizə veriləsə heç nəyim yoxdur, Faiqin də heç nəyi yoxdur. Onlar hamısı mənim obyektlərimdir. Mən bundan sonra onu məhkəməyə vermək qərarına gəldim və onu Abşeron məhkəməsinə verdim. Abşeron Ali və Apellyasiya məhkəmələrini pulla aldı, belə deyək, pulla uddu. Özünün dediyi kimi ki, pulum var, əlim hər yerə də çatır. Və qərar onun xeyrinə verildi. Təkcə yoldaşımın avtomobili bizə verildi. Ondakı iş icraya getdi, icradan bir də Sumqayıt Şəhər Məhkəməsinə qayıtdı iş. Sumqayıt Şəhər Məhkəməsi məhkəməni bir il uzatdıqdan sonra nəhayət ki, işi onun xeyrinə çıxartdı, Hüseynov Firuzun xeyrinə çıxartdı. Mən buna narazılığımı bildirəndə məhkəmənin hakimi Əfqan müəllim, Ələkbərov Əfqan Qəzənfər oğlu mənə haykü salmağıma baxmayaraq ged əlin hara çatır orada denən mənə belə tapşırılıb belə də edirəm deyib məni zaldan çıxartdı. Möhtərəm prezidentimiz, bizim məhkəmələrimiz bu gündədir. Baxın, Ali Məhkəmənin, Apellyasiya Məhkəməsinin verdiyi qərarı bir kiçik Sumqayıt şəhərinin məhkəməsi öz başınalıq eləyib ləğv edir. Bunun sizin nəzarətiniz altında qalmağınızı xahiş edirəm. O ki, qaldı mənim qayınlarıma. Onlar bizə bu qəsəbədə göz verib işıq vermirlər, bizi təhdid eləyirlər, bizi
dövlət adamlarından məni qorxuzurlar, məni təhdid edirlər. Bəylər müəllimin adını çəkir. Bəylər mənim qardaşımdır, bəylər mənim, bəylər müəllim mənim dostumdur. Biz bütün günü bir yerdəyik. Səni onunla götüzdürərəm, sənin başını oynaşdıraram. Qardaşı oğlu Xudiyev Şamo Oktay Əsədovun mühafizəsi işlədiyinə görə məni onunla təhdid edir ki, Oktay müəllim səni götüzdürər, səni öldürdürərik, uşaqlarımı, qardaşım uşaqlarını içəridə xan keyfində yaşadarıq, məni uşaqlarımı təhdid edirlər, biz qorxuruq, bunların ucbatından biz çölə bayra çıxa bilmirik, mənim uşaqlarım məktəbə gedib gələ bilmirlər. Sizdən yenə də xahiş edirəm, dönə-dönə bir Azərbaycan qadını kimi, bir ana kimi, İki qız evladım var, dolana bilmirik, vəziyyətimiz pisdir. Uşaqlarımın haqqının geri qaytarılmasını istəyirəm.